38'in sualına baş vermişti. Bakın bu formada bölüp ayırmıştı. Səfir üzrə baktığında buradakı rəqəm alırdı. Sütun üzrə baktığında buradakı rəqəm alırdı. Burada da eyniyinə sadəcə figural. Bölsək səfir üzrə 300 ağa alacaq. Sütun üzrə isə yuxarıdan aşağı baktığında ilk sütundan kvadrat alacaq. İndi baxırıq. Nə uyğunluq var ki, burada 300 ağa nəticə olaraq götürür. Baxıram, birinci figuru qətri nəticə olaraq bildirir. Burada baxsaq, 6 bucağı nəticə olaraq qeyd edeyim, birinci figuru gətirir, kvadrat olaraq qeyd edeyim. Aha, deməli o zaman k olacaq nə? Birinci figuru qeyd edəcəyik, k olacaq kvadrat. Bir də sütun üzrə baxdıqda, sütun üzrə də kvadrat həm 4-cü figurda, həm 2-ci figur. Ona görə bilmirik ki, hansı figurda. Keçin növbəti sütuna baxsaq, burada 3 bucağı götürür. Hansı figurda? 2-ci. Deməli, burada da ikincini götürüb yazılmış. O zaman buradan da ikincini götürsək, burada da 3 bucaq alır. Və burada da bir təsdiqimiz var, yəni 5 bucaq alır.